Bu Elon Musk'ın düzəltdiyi, Neuralink şirkətinin düzəltdiyi çip biraz ayrı məqsədlidir. Beyindən hansısa məlumatları oxumaq üçün, həm də ki, lazım olsa beyinə data göndərmək üçün istifadə olunacaq. Çip kabellər vasitəsilə beyinə qoşulur. Neuralink şirkətinin beyinə bağlandığı çipləri qıraqdan idarə eləmək məsələsi, riski həmişə var. Sosial media istifadə eləyirik, bir sürü məlumatlarımızı ora yazırıq. O şirkət bizim bir çox məlumatlarımızı sahib olur. Çiplər deyəndə birinci nəzərdə tutulan, dərinin altına qoyulan çiplərdir. Hansı ki, bunlar NFC texnologiyasından olan çiplərdir. Bunlar hal-hazırda bank kartlarında istifadə olunur. Hansı ki, deyirik, ödəniş eləyəndə deyir, Wi-Fi varmı bu kartın? Bax, odur və yaxud da telefonlarda var NFC kart. Artıq onu biraz daha kiçildib insanın dərisinin altına qoyurlar. Hansı ki, bundan ya ödəniş eləyə bilər və yaxud da hansısa qapıda yaxınlaşdırıb qapını açmaqda istifadə eləyə bilər. Əsasən çiplər deyəndə bu nəzərdə tutulur. Əslində bu realdır. Prosta çipləri bir-birinə qatmamaq lazımdır. Əsasən hamının dediyi bir identity kart deyilən bir çip var, hansı ki, bayaq dediyimiz dərinin altına qoyulan çip. Bu Elon Musk'ın düzəltdiyi, Neuralink şirkətinin düzəltdiyi çip biraz ayrı məqsədlidir. O beyinə xüsusi linklər vasitəsilə qoşulur. Həm beyindən hansısa məlumatları oxumaq üçün, həm də ki, lazım olsa beyinə data göndərmək üçün istifadə olunacaq. Bu hal-hazırda Elon Musk göstərdi onu canlı şəkildə. Artıq bəzi heyvanların üzərində o dənəmələr aparılıb, donuzun real olaraq göstərdi, beyninə qoşulmuş şeyi. Yəni burada çipdir, çip belə deyək də, sadə dildə desək, kabellər vasitəsilə beyinə qoşulur. Buradakı ilkin məqsəd odur ki, beyindəki bəzi problemlərin həlli, Alzheimer olsun və yaxud da başqa problemlərin həllində istifadə olunsun. Amma hələ ki, bu reallaşmayıb. Sadəcə indi prezentasiya olunan şey çipin beyinə kabellərlə bağlanmağı, naqillərlə bağlanmağı, sadəcə bunu göstərdilər hal-hazırda. Beyinə bağlanmış Neuralink şirkətinin beyinə bağlandığı çipləri qıraqdan idarə eləmək məsələsi, riski həmişə var. Bu cür risklər həmişə var. Ən adi sosial media istifadə eləyirik, bir sürü məlumatlarımızı ora yazırıq. Belə deyək ki, o şirkət bizim bir çox məlumatlarımızı sahib olur. Eyni şəkildə beynimizə bağlı olan çipin şirkəti də oradakı hər cür məlumata əksəsi ola bilər. Bunu düşünərək bu texnologiyanı dayandırmaq o da düzgün olmazdı. Çünki burada çox böyük perspektivlər var. Burada onurğa beyni zədələnmiş, felç olmuş insanların beyindən bədənini idarə etmə imkanları yaranır. Ona görə bu texnologiya çox perspektivli texnologiyadır. Bu risklərə görə onu dayandırmağa ehtiyac yoxdur. Ümumiyyətlə bu texnologiya, indi göstərilən texnologiya çox, əgər belə demək mümkünsə, çox xam texnologiyadır. Əslində bir xeyli irəliləyib, amma hələ danışdığımız problemlərin həlli baxımından çox xamdır. O təqdimatda beyindən insan hansı hərəkətləri eləyəndə beyində hansı naqillər hərəkətə keçir, bax o məlumatı oxumaq mərhələsi idi. Sadəcə bizə o göstərildi. Hələ bunun artıq iləriki vaxtlarda çipdən beyinə məlumatın ötürülməyi və s. yəni bunlar daha sonra olacaq şeylərdir. Hələ bunlarla əlaqəli real bizə bir şey göstərilməyib. Koronavirus pandemiyasının çiplə əlaqələndirilməyi mənə inandırıcı gəlmir. Bu şeyləri çox oxuyuruq biz mediada, həm dünya mediasında var. Bu sadəcə Azərbaycanda danışılan şey deyil, bu dünya mediasında var. 5G ilə əlaqəli olmağı məsələləri var. Yəni bunlar heç biri inandırıcı şeylər deyil. Buna qarşı çıxan insanlar çoxdur və belə necə deyirlər, türklər demişkən endişələr ortaya çıxır.